بسم الله الرحمن الرحيم. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. يا أيها الناس أنتم الفقراء إلى الله والله هو الغني الحميد. إن يشأ يذهبكم ويأت بخلق جديد وما ذلك على الله بعزيز. ولا تزر وازرة وزر أخرى وإن تدع مثقلة إلى حملها لا يحمل منه شيء ولو كان ذا قربى إنما تنذر الذين يخشون ربهم بالغيب وأقاموا الصلاة ومن تزكى فإنما يتزكى لنفسه وإلى الله المصير. وما يستوي الأعمى والبصير ولا الظلمات ولا النور ولا الظل ولا الحرور. وما يستوي الأحياء ولا الأموات إن الله يسمع من يشاء وما أنت بمسمع من في القبور إن أنت إلا نذير. إنا أرسلناك بالحق بشيرا ونذيرا وإن من أمة إلا خلا فيها نذير. صدق الله العلي العظيم. شکر الله خالقه که کرب و بلا ظاهره. شکر الله خالقه که کرب و بلا ظاهره. من حسین نوکرن من حسین نوکرن بگو شکر الله خالقه که کرب و بلا ظاهره. من حسین نوکرن من حسین یا حسین بین ملت لاله و ماشاءالله مکتب و نهضت و آمال و ماشاءالله کربلا در گزل اقبال و ماشاءالله ام و اب بنت و اخ و آل و ماشاءالله. شکر الله خالقه که کرب و بلا. بسم الله الرحمن الرحیم والصلاة والسلام على سیدنا و نبینا العبد المؤید الرسول المسدد المصطفى الأمجد حبيب إله العالمين أبي القاسم محمد
لا سيما ابن عمه علي بن أبي طالب وأولاده المعصومين حجج الله وعجل الله تعالى في فرج مولانا صاحب العصر والزمان. İnşallah ki Allah bu əzalarlıqları bizlərdən qəbul eləsin. Aşura günüydü. Allah inşallah bu aşuranı ömrümüzün sonuncu aşurası qərar verməsin və bu əzalarlıqların hörmətini inşallah tezlikcə Kərbəla və Ərbəin ziyarəti bizlərə nəsib eləsin. Hörmətli müminlər, aşura qutarır, Əhl-i Beytin çətin günü başlanır. Belə nəql olunub rivayətlərdə Məhərrəmin 11-i ki, Əhl-i Beyti Kərbəladan istəyirlər aparsınlar Kufəyə, Şamə tərəf. Yetişir o yerə ki, İmam Səccad əleyhissalam özü nəql edib bu rivayəti. Deyirdi ki, baxdım, gördüm atam İmam Hüseyin əleyhissalam, qardaşlar, başqa səhabələr, فَجَعَلْتُ أَنْظُرَ إِلَيْهِمْ سَرَعًا وَلَمْ يُبَارَوْا فَعَزُمَ ذَلِكَ فِي سَدْرِي. Deyib, baxdım, gördüm o əzəmətdə bir insan, İmam Hüseyin kimin imam, Həzrət Əli Əkbər kimin imam balası, Həzrət Bəlfəz kimin imamın səhabəsi, Əmirul Mümininin oğlu, Həbib ibn Məzahir kimin səhabələr, deyib, baxdım, gördüm bunların hamısının mütəhhər bədənləri qalıb torpaq üstündə, bunları dəfn edən yoxdur. Ərağın o işsisində, günün altında. Deyib, bu qəribliği ki mən gördüm, fəəzu məzalikə fi sədri, fəqadət nəfsi təxruc. Deyib, bu qəribliği gördüm, az, yəni o qədər mənə təsir elədi, az qaldı can bədəndən çıxsın bu şeylər ki mən görürəm, gözümlə görürəm. İmam Hüseyin əleyhissalama Peyğəmbər nə hörməti elərdi. İndi ağanın o yaralı cismi, imamımızın o yaralı bədəni, başı da bədəndən ayırıblar, o başsız bədən. Baxıram, görürəm, qalıbdı issi qumların torpağın üstündə. Belə bir şey olmaz axı. Mən İmam Səccad bunu görürəm, həqiqətən az qalmışdı can bədəndən çıxsın. Ki burada Həzrəti Zeynəb səlamullah əleyha gəldi. Həzrəti Zeynəb ki səbrindən hamımız danışırıq, eşidirik. İmam Səccad özü nəql edir. Fəqalət mali ərakə təcudu bi nəfsikə ya bəqiyyətə cəddi və əbi və ixvəti. Dedi, sən qardaşımın, atamın yadigarısən. Sən özün qoru ilə olmaya, sən də şəhid olasan. Sən imamət ələmini qaldıran bir şəxsisən. Həzrəti Zeynəb səlamullah əleyha burada İmam Səccad əleyhissalamla danışır. Bunun mənası da bu deyil ki, biz deyək, imamın məqamı Həzrəti Zeynəbdən aşağıdır, yox. İmam Səccadın orada bir rolu vardı. Bu musibəti gərək dünyaya çatdırsın. Musibətən ma əzəməhə ziyarət aşurada oxuruq. Elə böyük musibətdir ki, İmam Səccad deyir, mən fəqət bu mütəhhər bədənlərin cənazəsini görməsindən az qaldı canın bədəndən çıxsın. Belə bir müsibət olar. Axı, gərək imamla belə rəftar edələr. Niyə bu insanlar ki, adları müsəlman qoyublar? Niyə dini başa düşmürlər? İmam Səccad gərək bunu dünyaya çatdırsın. Həzrəti Zeynəb səlamullah əleyha da bir hədisə işarə edir bu rivayətin davamında ki, orada Peyğəmbər bu xəbərləri verib, Həzrəti Zeynəb səlamullah əleyha bunu bilir ki, bundan sonra nə hadisələr baş verəcəkdir. İmam Səccada deyir, bu hadisələr baş verəcəkdir, amma deyirəm, bunun bir mənası budur ki, bu rivayət formasında İmam Səccad bir söz deyir, Həzrət Zeynəb bir söz deyir ki, bunlar birinə dəstək verir bu sözlər ki, bizlər başa düşək. Bizlər bunu həqiqətən dərk edək ki, bu özü çox böyük müsibətdir. Musibətən müəzzəməha biz deyirik ziyarət aşurada. İmam Səccad onu yaşayır. Bu böyük müsibəti yaşayır İmam Səccad. Az qalmışdı can bədəndən çıxsın və Həzrət Zeynəb səlamullah əleyha
gəlibdi burada, deməli İmam Səccadından danışır və İmam Səccadın sözlərindən biri budur. Deyir, mən görürəm bu Əhl-i Beyti İmam Hüseyni, Əhl-i Beyti la yukəffənun və la yuvarun kəənnəhum Əhl-i Beytin minəd-deyləm. Deyir, mən baxıram, görürəm, bunları heç kəfən eləməyiblər. Bunları dəfn eləməyiblər. Belə mütəhhər insanları, Peyğəmbərin nəvəsidir. Peyğəmbərin nəslindən olan Əli Əkbərlərdir. Ki deyir, nə zaman Peyğəmbərə ürəyimiz Əhl-i Beytin sözü, nə zaman Peyğəmbərə ürəyimiz darıxardı, Əli Əkbərə baxardıq. Onun səsini eşidərdik, Peyğəmbərin elə bil səsini eşidirdik. Ürəyimiz aram olurdu. Belə bir insanları o cür torpaq üstə qalıblar ki, ənnəhum Əhl-i Beytin minəd deyiləm, deyir, elə bil bunlar heç müsəlman deyirlər, nəuzubillah. Yəni, müsəlman olmayanlarla heç belə rəftar eləməzlər ki, bunlar müsəlmandır ki, heç Peyğəmbərin Əhl-i Beytidir. Baxın, düşmən necə təbliğat edibdir. Düşmənin mənfi təbliğatının təsirində elə insanlar Ömər Sədin əskərində adını müsəlman qoyub Peyğəmbərin nəvəsi ilə, Peyğəmbərin Əhl-i Beyti ilə belə rəftar etdilər ki, İmam Səccad deyir, heç deməli, müsəlman olmayanlarla da belə rəftar eləməzlər. İndi biri istəyə ürəyi daş ola olsun, müsəlman olmayan insanla belə rəftar. Bu Peyğəmbərin Əhl-i Beytidir. Yəni, İmam Səccad əleyhissalam bu sözlərindən, xanım Zeynəb salamullah aleyha bu sözlərindən, yəni insanları başa salırlar ki, düşmən necə təbliğat eləyibdir? Büyünməyə görmürük. Təbliğatın təsirində nə qədər insanlar günbəgün cəhənnəmin dibinə tərəf gedirlər və belə də bilirlər ki, yaxşı insanlardır. Quranda vardı, yəhsəbunə ənəhum yuhsinunə suna. Cəhənnəmə tərəf gedər. Amma belə bilər ki, düz yolda gedir. Niyə? Çünki bu insan indi başa düşmür. Özü də vaxt qoymur, haqqı batildən, düzgün yolundan seçsin. Qur'ana əsasən, Əhl-i Beytin sözlərinə əsasən haqqı batildən ayırsın. Bu işi eləmir və düşmənlər neynirlər? Elə təbliğat edirlər ki, İmam Hüseyin əleyhissalamın mütəhhər cismi başsız qalıb torpaq üstündə. İmam Səccad buyurur ki, elə bilir, nəuzubillah, bunlar müsəlman deyilmişlər, belə rəftar ediblər. Gənə də Həzrəti Zeynəb salamullah aleyhanın sözündən ki, bu rivayətdə İmam Səccadla danışır, fəqalət la yudzəənnəkə ma tərə. Düzdür, bunlar həqiqətən insan ürəgin qan elir. Amma fəvəllah innə zəlikə ləəhdun min Rəsulillah. Bu Allahın əhdidir, Peyğəmbərlə bir elə bir əhdi vardır ki, bəzi hadisələr olacaq, həqiqətən insan ürəyinə çox təsir edər, amma bunun böyük bir rolu olacaqdır İslamın deməli qüvvət tapmasında, İslamın dünyaya sözünün çatmasında. Həqiqi İslamla danışırıq, Şiədən danışırıq. Bu hadisənin böyük rolu olacaqdır ki, insanlar dünyada Şiə məktəbini tanısınlar. Bu ki, o rivayəti İmam Hüseyin əleyhissalam özü buyurdu ki, Allah buyurub, İnnəllaha qəd şəə ən yərəkə qətila. Allah istəyir səni şəhid görsün və sənin Əhl-i Beytin əsir ki, bunun böyük rolu olacaqdır. Burada xanım Zeynəb salamullah aleyha ki, dedim, o Peyğəmbərdən hədislər eşidibdir. Onlara əsasən sonraki zamanlarda, yəni elə bil büyünün haqqında danışır. Elə bil büyünün haqqında danışır. İmam Səccada buyurur ki, bugün görürsən İmam Hüseynin cismini kəfən eləməyiblər, dəfn eləməyiblər, bunu görürəm, amma gələcək o gün ki, وَيَنْسِبُونَ لِهَذَا التَّفْعَلَ مَنْ لِقَبْرِ أَبِيكَ سَيِّدِ الشُّهَدَى لَا يَدْرُسُ أَثَرُهُ وَلَا يَعْفُو رَسْمُهُ عَلَى كُرُورِ اللَّيَالِي وَالْأَيَّامِ. Burada sənin atan İmam Hüseyin əleyhissalamın
mütəhhər cisminə, qəbrinin üstündə bir hərəm tikərlər. Bir hərəmi ki, onun təsiri heç zaman aradan getməz. Heç kəs eləyə bilməz aradan aparsın. Dünyada çox hadisələr baş verər. Adamlar gəlib gedər. Bir gün bunun dövrüdür, bir gün onun dövrüdür. Zalim şahlar, hökümdarlar gəlib gedərlər. Amma İmam Hüseynin adı qalar. Hərəmi də qalar. Mütəvəkkil kimin insan neçə dəfə hücum edibdi, istəyirdi Kərbəlanı şumlasın, neyniyə bildi? Mütəvəkkildən heç ad var. Hardadır bu məlun insan? Harda torpaq altında bastırıblar biləsin? Heç kəs bilmir. Amma İmam Hüseyni bütün dünya tanıyır. Bütün dünya tanıyır. Bir dənə də söz dedim. وَلَّا يَجْتَهِدَنَّ اَئِمَّةُ الْكُفْرِ وَاَشْيَاءُ الزَّلَالَةِ فِي مَهْوِهِ وَتَتْمِيسِهِ. Çox önemli sözdür. Böyle tarix boyu لَيَجْتَهِدَنَّ ərəb dilində təkidinləndir. Küfrün liderləri, küfrün rəhbərləri və cəhənnəm yoluna gedən insanlara tabi olanlar, belə bir insanlar, əşya-əz-zəlalə, əimmətul kufr. Bunlar çalışarla İmam Hüseynin adını məhv eləsinlər. Bugün tarix özü subutudur bu sözə. Nə qədər insanlar tarix boyu çalışıbla İmam Hüseynin adı olmasın. Hanım Zeynəb selamullahi aleyha buyurur. وَلَيَجْتَهِدَنَّ اَئِمَّةَ الْكُفْرِ وَاَشْيَاءَ الزَّلَالَةِ. Və çalışacaqlar. Çalışacaqlar neynəsinə? Fi məhvi. İmam Hüseyin adını məhv eləsinlər. Bir gün deyirlər ki, İmam Hüseyinə rozə məclisi tutmaq olmaz. Bir gün deyirlər, bilmirəm, bunlar psixoloq sahəsindən baxanda bunun yaxşı təsiri yoxdur. Bunlar hamısı şeytan sözləridir. Bir gün deyirlər, uşağa mənfi təsiri var. Belə bir sözlərlə, belə bilirlər İmam Hüseynin adını məhv edə bilərlər. Həzrəti Zeynəb selamullahi aleyha bu rivayətdə buyurdu İmam Səccad aleyhisselamə. Kaş dünyada o insanlar ki, belə bilirlər, bəlkə eləyə bilərlər İmam Hüseyni yadlardan çıxardılar bunu. Bir yol, yenidən əgər oxuyubla, eşidiblər, bir dəfə də yenidən təkrarlasınlar. Burada eləyə bilməzlər. Nə qədər bunlar çalışırlar, İmam Hüseynin adını nəuzubillah məhv eləsinlər. Fəla yəzdadu əsərhu illa zuhurən və əmruhu illa uluvva. Dedim, mən Zeynəb-i Kubra sizə deyirəm, Əli qızıyam sizə deyirəm. Nə qədər çalışasınız ki, İmam Hüseynin adını məhv edəsiniz, bilin ki, nə qədər çalışsanız əksi nəticə verəcək. Nə qədər şiələri təzyiq altında qoysanız, bunun təsiri əksinə olacaqdır. İmam Hüseyni insanlar daha üstün səviyyədə tanıyacaqlar. İmam Hüseynə insanların eşqi, məhəbbəti daha artacaqdır. Və insanlar Əhl-i Beytə daha yaxınlaşacaqlar. Və İmam Hüseynin tanınmasını ki, insanlar tanıyırdılar, həqiqətən ən üstün səviyyəyə çatacaqdır. Bunlar xanım Zeynəb selamullahi aleyhanın sözüdür. Dedim nə? Peyğəmbərin o hədislərinə əsasən ki, bir məclisdə Peyğəmbər buyurubdur. Bunları deyir. Yəni Allah sözüdür. Çünki Peyğəmbər haqqında Quranda deyirik ki, La yantiqu anil heva in huve illa vahyun yuha. Peyğəmbər özündən bir söz danışmır. Nə danışır? Allah sözüdür. Xanım Zeynəb selamullahi aleyha burada bir sözü buyurdu. Ki bir, mən Zeynəb-i Kubra xəbər verirəm. İnsanlar gələcəklə tarix boyu çalışarlar İmam Hüseynin adını aradan aparsınlar. Və burada xanım Zeynəb də demir, eləyə bilməyəcəklər bu işi görsünlər. Yox, bunu demir. Bir zaman beləndi ki, onlar çalışırlar bu adı aradan aparsınlar, məhv eləsinlər, olmur. Bir zaman bunu deyir, xanım Zeynəb bunu demədi. Burada nə qədər onlar çalışarlar bu adı məhv eləsinlər, daha o qədər 2 qat, 3 qat, neçə qat bu adın tanınması dünyada geniş
formada insanlar tanıyacaqlar və bu təsir göstərəcəkdir. Yəni bir zaman deyirik budur ki, istəyirlər bu iş olsun olmayacaq. Yox, demir olmayacaq. Biz nə qədər siz bu yolda addım götürsəz, onun əks nəticəsi daha güclü olacaqdır. Yəni siz deyirsiniz bu məhv olsun, məhv ki olmayacaqdır. İmam Hüseyni yaxşı tanıyacaqlar. Bunlar Aşuradan Suranın sözlərindən idi. Mən neçə cümləsini oxudum. Xub uzun rivayətdir, vaxt yoxdur hamısını oxumağına. Amma xub Şam-ı Qəribandır. Şam-ı Qəriban həqiqətən Əhl-i Beytə çətin anıdır. İmam Hüseyni ki şəhid elədilər, o xeymələrə də rəhm eləmədilər. Xeymələri otladılar. Qarət elədilər. Körpə uşağın qulağından o qızıl ki var idi, bilərzik onları qavrət elədilər, yondular. Belə bir düşmənlərdir. İmam Səccad əleyhissalam müdə əleykunnə bil firar. Bu əleykunnə özü bir dünya rozədir. Əleykunnə sözü ərəb dildə qadınlara aiddir. Yəni İmam Hüseynin o karvanı ki gəlmişi də kişi xalqı qalmayıb. Bütün qadınlar qaldı. Kişiləri şəhid elədilər. İmam Səccad gərək imamətə davam edeydi. Allahın məsləhəti ilə qaldı. Əleykunnə bil firar. Qaçan qaçdı. Paltarı otlanan otlandı. Nə qədər uşaqlardan yaralandı. Bütün bu hadisələr baş verib hamını yığıbla indi bir yanan xeyməyə. Hərə bir əzizini oxşayıb bağlayır. Biri atasını oxşayıb bağlayır. Biri əmisini oxşayıb bağlayır. Biri qardaşını. Gördülər belə nəql olunur da, xeymənin bir küncündə bir həyalı xanım belə yavaşdan amma yana-yana ağlayır. Kimdir o? Xanım Rubabıdır. Əli Yəskərə sütü olmadı versin. Əli Yəskər təşnəlikdən ələ yaxçıldı. İndi suyun yolu açılıb xanım Rubab yadına düşüb Əli Yəskəri. Həyalı xanımdır, amma elə yana-yana ağlayır. Bir iki dənə mən xanım Rubabın diliyicə şeir deyim, zəhmətim tamam oldu. Əli Yəskər ki suzluqdan ələ yax çalırdı, uşağı bələc eləmişdilər. Deyir ki, deyə bilsəydin öz dərdin, bu qədri ağlamazdım mən. 6 aylıq uşaq heç dərdini deyə bilmədi, danışa bilmədi. Deyə ana, suzam. Bunu deyə də bilmədi, ancaq ələ yax çaldı. Deyə bilsəydin öz dərdim, bu qədri ağlamazdım mən. Əlimdə çarəm olsaydı, əlimi bağlamazdım mən. Deyir oğul, bağışla, əlim bağladım, əlimdə çarəm yoxdur. Əlimdə çarəm olsaydı, əlimi bağlamazdım mən. Və lə'nətullahi aləl qavmiz zalimin və səyələmullədinə zalamu əyyəmun qalabin yənqalibun. Yenə də bir iki dənə üstünə dua edirəm. Başda İmam Zamanın zuhurudur ki, Allahümmə əccilli vəliyyikəl fərəc. İlahim, səni at verirəm İmam Hüseynin hörmətinə, bizləri İmam Zamanın zuhuruna zəmin yaradanlardan, İmam Zamanın səhabələrindən qərar verginən. İlahi, səni at verirəm xanım Zeynəbin hörmətinə, İmam Hüseynin o körpə uşaqların hörmətinə, nəslimizdə, uşaqlarımızda Əhl-i Beyti sevməyən, namaz qılmayan qərar verməginə. İlahi, səni at verirəm Əhl-i Beytin hörmətinə, bütün xəstələrə xüsusilə o xəstələr ki, göğül istirdi İmam Hüseynin məclislərini iştirak edələr, amma xəstə idilər, xəstəxanada idilər, eləyə bilmədilər, imkanı olmadı bilələr. İlahi, səni at verirəm İmam Səccada ki, Kərbəlada Allahın məsləhəti ilə xəstə idi. Allah İmam Səccadın hörmətinə bütün bu xəstələrə şəfa verginə. Allahümmə salli ala Muhammedin və ali Muhammed. Uzaktan bir selamim var, perişan o gireftarım. Acab Ali meramim var, Müslümani elem darım. Benim nezrim var ey Mola, sana bir gün olam kurban. Kalem kollar ve ağay, atam kurban,
عالم قربان قد قامت کرب و بلا عالم سنه باشین اگر ey gözlerin eşq sen gözlerin dünyaya değer Diyar Mecnun, diyar Agil Güzel yani Ebu Fazil Diyar Mecnun, diyar Agil Güzel yani Ebu Fazil Benim bana بلند eşkim Sana dünya gerin olmaz Bütün alem güzellikte Ey derdimin agahi Ey derdimin agahi Ey Zeynep'in Allah'i Ey Zeynep'in Allah'i Yandırdılar hergâhi Ey Zeynep'in Allah'i Ey Zeynep'in Allah'i Perçemi Aşura ellerde kaldı Hüseyin'in kızları çöllerde kaldı Dil Şam-ı garibanda Dil Şam-ı garibanda Dildar eza saklar Dildar eza saklar Düşman su yolunu açtı Amma kolumu bağlar Amma kolumu bağlar Axdıqca su naz eylər Axdıqca su naz eylər Baxdıqca rubab ağlar Baxdıqca rubab ağlar Öldü südəmər mahi Ey Zeynep'in Allah'i Ey Zeynep'in Allah'i Şam-ı garibandı Tamam yürekler fişar eder Tamam kalbler sınıqdı Gedaq bir Kərbəlaya Zeynəb-i Kubra Əli qızıdır Himmət elədi Bir yar yanmış xeyməni dubarədən ələm elədi Tamam balaları ki qaçmışdılar çöllərə Hamısın qeytərdi getdi Bəzi balalar belə qorxudan can vermişdilər Bəziləri də atların ayaqlarının altında qalmışdılar, can vermişdilər Allah bilir bu gecə Zeynəbin qəlbində nə xəbərdir Yığdı çöldən bir bəbir Zeynəb adamsız qızları Zirə pər aldı qanadsız quşları Yorğun humam Şəm
شمع خاموشیده اما شعله هجران دی Qüssəli pərvanələr yandı, kül oldu bərməlam. Tamam balaları aram elədi. Biri dirdəmmə qulam yaradı, biri dirdəmmə ətəyim yanıbdı. Balaları belə bastı bağrına, bəziləri də yaxlarının üstündə yuxuya verdi. Birdən Zeynəb gördü, xeymənin quşəsindən bir nalə səsi gəlir. Aramca buyurdu, kimsən bu cür ağlısan? Məgər görmədin nə cür zəhmətinlə balaları yuxuya verdim. Birdən gördü belə həyalan, dedi Zeynəb can, xanım can. Nənəmin gəlini Rubabəm xanım, ay xanım. Rubab nəyindir Rubab? Bilirəm bala dərdi çətin olar. Dedi xanım, tabin nar çağına kimin balam var idi. Amma mənim südüm yox idi. Axşam çağı xanım siz zorla qətl-ü qarətdən sonra azad olub çön meylan. Su içən də, içməyən də səslədi ey vay Rubab. Xanım mən su içmirdim, siz zur elədiniz, əmr elədiniz, mən bir cürə su içdim. Xob, Əlan xanım sinəmə süd gəlib, əmma balamdan xəbər yox. Elə zirələb başladı oxşamağa şam-ı qəribandir. Dedi Əli, sən bu vəxtlər südə mərdil, qəmimi atmamışam. Gələ bilsən gəl oğul, mən oyağam yatmamışam. Hamı ucadan desinlər ey Hüseyin. Əmma mənim rozəm bu olacaq, söhbə kimin Rubab nə cür oxşadı ağladı. Amma sübh vaxtı birdən gördü Zeynəb-i Kubra balaların biri qaça-qaça gəlir. Nə deyir? İltiması dua, İmam-ı Zemanə dua eləyin. Birdən gördü balaların biri ucadan səslir, əmmə dili turabidə zülməli qovər axtarır. Ay neyzələrim vurur yerə, hər mələ əsqər axtarır. Hamı ucadan buyurun ya Hüseyin. Sallallahu aleyke ya mezlum, ya rahmetallahil vasi'a ve ya baba necatil ummet, ya Hüseyin. Salam ola xərabədə yetim qalan uşaqlara. Atam, anam fəda ola tikan batan ayaqlara. Bulaqlar ağlayır bugün susuz yanan dodaqlara. Əlimdə su, gözümdə yaş, əzaya gəlmiş.